Gəlib dedim meyxanasını dular yanıb göynədi. Bizim Orxan qaqaşımız mənə bir dənə zəng elədi. Mən də gəldim yurlana qardaş yana. Mən də gəldim yurlana qardaş yana. Qardaş yana. Atla deyək meyxana qardaş yana. Mən Fərid Sənamini görməyən də bırat darıxma. Daydıminam arzu ümidlər bir gəlib yayıxma. Ayın 14-ü gedirsən Orxan ürəyini sıxma. Hər şeyi qoy bir yana qardaş yana. Hər şeyi qoy bir yana.